Herkese selamlar dostlar. Bugün sizlerle bir yerde TikTok'ta gördüğümüz hayat hilelerini deneyecek. Ne deyirler onu Azerbaycan dilinde de bilmirəm. Yani Azerbaycan'da çeken o kadar da görmemişim. Yazan da yazır hayat hileleri Türkçe. Hə dostlar, istəyirsiniz videomuzu uzatmadan ki dostlar, ilk videomuz stəkan hiləsidir. Nə bilim, stəkana kağız başına koyur. Aslında stekan değil de, mən stekan değil yazacağım. Burada şeyle eləyib. İsteyirsiniz uzatmadan keçek videomuza. Dostlar, ağzına kadar suyuyla biraz da dolduraq. Oh, elime kadar axdı dostlar. Sonuna kadar doldurduq. İndi bunu buraya koyup ağzını bu sefer böyle göstereyim. Ağzını bununla bağlayaq. Ümid edirəm doğru olar. Mən bir eləyəcəm dostlar. Olacaq mı ki? Görək dostlar məndə olur mu? Daha indi videomu düzəldək. Hə dostlar. Bismillah. Daha düzəlir elə bilə. Dostlar baxın. Çevirirəm dostlar. Görək baxacaq mı? Oha dostlar. Biraz axdı ama neyse. Oha. Bu doğru çıxdı dostlar. Suyumuzu da boşaldı. Bu ise içmeli su deyil. İndi keçək ikinci videomuza. Dostlar ikinci videomuzda nə bilim gördüyünüz gibi bu yanda safetkanın üstüne markenle bir şeyler çekir. Yani xəttlər koyur. Ondan sonra suya koyur, böyür. Məncə olacaq dostlar ama yenə də deneyək. İndi videomuza keçək. Hə dostlar, belə bir şey elədim. Yəni xəttlədim. İndi keçək qatlayıb da eləməyə. Hə dostlar, belə qatladım. İndi gedək videomuzu çəkək. Hə dostlar, bir də belə eləyir deyəsən. Siz video gördünüz, mən baxamıram. Belə əzir ki, böyüsün. Baxın. Belə-belə əzək. Böyüməsi üçün. İndi bunu suya qoyacaq dostlar. Böyüyəcək bir dəqiqə. Hə dostlar, indi açaq. Sizcə buna böyümə deyirlər dostlar. Yox, bu dəfə olmadı dostlar. Hə dostlar, bu dəfəki də belə bir videodur. Yəni açamırsınız işarətlərlə olanlarda. Məsələn, məndə işarətləndi. Tuturlar aşağıda bir düymə var, nə bilim, nəsə yazıb, ona basırlar. Ondan sonra bir kod yazın, indi mən onu öyrənib açırlar. İndi biz de deneyəcəyik, amma Mobizin sayəsində. Dostlar, bağışlayın, ekran çəkəcəyim, yəni Mobizin işləmədi. Amma özünüz üçün yoxladım, belə bir kod idi bildiyiniz kimi. 1-4-7-85 yoxladım dostlar, olmur deyir, belə nömrə yoxdur, üstəlik də açılmadı. Ya, dostlar, yalandır, belə şeylərə inanmayın. Bu videomuzun da sonu belə oldu dostlar. Abunə olub like atmağı unutmayın qardaşımla mənim yaratdığım kanala. Qardaşım göstərimindir. Burada dostlar. Salam dostlar. Mən biraz xəstələnmişəm deyə videoda iştirak eləmədim. Amma like atsanız, abunə olsanız mənə sevindirərsiniz. Ben de sağlarım. Ve. Videolarda iştirak ederim. Sağ olun dostlar. Sağ olun.